Sovetski sakinləri yenidən birinci vitsə prezident Mehriban Əliyevanın qəbulunda olmaq üçün toplaşıblar. Şikayətçilərin sözlərinə görə onlara verilən vədlər hələ də yerinə yetirilmir və onları hər dəfə get-gələ salıb incidirlər. Həmin görüntüləri təqdim edirik. Bir partiyada. Sovet əhalisi hal-hazırda yığılmaqdadır kütlə şəklində. Bu gün yenə hamı yığışıb Mehriban xanımın qəbuluna, Sovetski əhlinin keçən səfər ki aldıqları cavab onları qane etməyib, bu gün yenə də qəbula düşüblər və görək xanım bu gün nə deyə bilərsiz? Sizcə sizi qəbul edəcəklər? Mehriban xanımın qəbulunda, o günkü qəbulunda olmuşuq. Hələ ki istədiyimiz cavab gəlməyib. Ona görə bu gün yenə də gəlmişik. Keçən səfər sizə nə dedilər qəbuldan sonra? Cavab nə oldu? Keçən dəfə yenə icra hakimiyyətindən məktub gəlib. Hansə ki, yəni bilinmir, heç cavabı bilinmir. Elə öz bildikləri yenə də cavabı deyib. Yəni, bir mənalı qarşılanıb yenə də. Bir mənalı, necə var elə elə. Oldu, təşəkkür edin. Salam bir daha xanım, siz keçən səfərdə çəkilişdə var idi. Səhv eləmirəmsə, prezident aparatının qəbul qarşısına da gəlmişdiniz. Orada sizə nə dedilər? Eyni cavabı. Eyni cavabı. Bir adı başqa adamın adına yazdılar, verdilər. Sabah sürüldə başqa adamın adına verdilər. Xeyri şey, eyni şeydir. Yəni, heç bir şey bilmir. Bugünkü iclasdan nə gözləyirsiniz? Valla, gözləyir də görə nə olur. Müsbətə doğru, nəyəsə bir şey olmalıdır. Yenə deyirəm, biz nə prezidentimizdən, nə Mehriban xanımdan heçindən narazı deyilik. Sadəcə məmurlar öz işinə baxa bilir. Kvadratlarımızı kəsdilər, pullarımızı kəsdilər. Kəsdikləri pullar versinlər. Xırda kvadratda olan evlər var. Ölkəyə nə vədə edirik? 80 santimetr, 90 santimetr divarın eni olan evlər var. Nə təbii ki, yəni bunun bir şey həll olunmalı. Təşəkkür edirəm. Hamısı nə fikirləşirsiniz bu barədə? Nə fikirləşirsiniz? 172 kvadratdan 120 kvadratdan uzunamayız. 15 baş aylı. Kəssə hamısını köfdü, babi satanmaz. Qalmış o, xəssə uşaq, özümüz. Üç baş ailə, üç dənə otaqda yerləşmiş o, qapışa. Baxılın verir, şikayətimizə yaxşı baxılır. Məmurlar sizin şikayəti qəbul eləmirlər? Yox, eləmirlər. Təşəkkür edirəm.